Azərbaycanda siqaret bahalaşıb. Bu barədə pərakəndə ticarətlə məşğul olan şəxslər məlumat veriblər. Bildirilib ki, siqaretin qiymətində 10%-ə yaxın bahalaşma var. Belə ki, markasından asılı olmayaraq siqaretin bir qutusunun qiymətində 20 qəpikdən 50 qəpiyədək bahalaşma müşahidə edilir. Qeyd edək ki, 1 yanvar tarixindən vergi məcəlləsində tütün məhsullatları və alkogollu içkilərə görə aksi dərəcələri artırılıb.